videoya keçməzdən əvvəl kanala abunə olmağı və videomu bəyənməyi unutmayın. Şərur rayonunda həmkəndlisini qəsdən öldürməkdə şübhəli bilinən şəxs tutulub. Bakupost Az Naxçıvan Muxtar Respublikası Prokurorluğu və Muxtar Respublikanın Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə istinadən xəbər verir ki, aprelin 22-də saat 19:20-də Şərur rayon Oğlanqala kənd sakininin öldürülərək su quyusuna atılması barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla Şərur rayon Oğlanqala kənd sakini 39 yaşlı Aypara Əsgərovanın yaşadığı evdə tamah məqsədilə həmkəndlisi 75 yaşlı Zeynəb İsmailovanı qəsdən öldürdükdən sonra evin həyətində yerləşən su quyusuna atmasına əsaslı şübhələr müəyyən edilib. Prokurorluq və polis əməkdaşları dərhal hadisə yerinə gələrək təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri həyata keçiriblər. Tədbirlər nəticəsində Aypara Əsgərova polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib və prokurorluq tərəfindən şübhəli şəxs qismində tutulub. Faktla bağlı Şərur rayon prokurorluğunda Cinayət Məcəlləsinin tamah məqsədilə qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır.